Salam dəyərli izləyicilərimiz. Bugün sizə bütün əşyalarıyla satılan iki otaqlı həyət evi çəkib təqdim edirəm. Evimizin qonaq otağından başlayıb çəkilişə. Evimiz kombi sistemi ilə qızdırılır. İndi həyətini də sizə göstərəcəm. Yerləşmə yeri Xırdalan şəhərində 119 nömrə marşrutun düz yol qırağında. Marşrutdan düşdün, gəl gir evin içinə. Bax, bu da ki mətbəxidir. Paltaryandır, soyuducudur, hər şey var. Bu da ki yataq otağıdır. Evimiz kombi sistemi ilə qızdırılır. Qaz, su, işıq daimi. Bir də qeyd edim, Xırdalan şəhərində 119 nömrə marşrut yolunun tam yol qırağında. Burada kondisioneri də var. Evimizin hamamın ayağı yolsu. İndi isə çıxaq həyətinə. Bu da ki evimizin həyətidir. Evin üstü gördüyünüz kimi naveslə yığılıb. Ha, bu da ki evimiz Xırdalan şəhərində düz yol qırağında. Qiymət 46.500 manatdır. Kim alsa Allah xeyir versin.